ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyevin, birinci vitse prezidenti Mehriban xanım Əliyevanın öz missiyalarında şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi İmişli rayon icra başçısı Elçin müəllimin də qayğı və diqqəti danılmazdır. Mən şəxsən bu rayonda bu çəkiliş eləyəndən Elçin müəllimin adını eşidirəm, çox eşidirəm. Şəxsən mən Elçin müəllimə təşəkkür edirəm ki, hər bir ailəyə gəlir, ondan çox xoş sözlər eşidirik. Təşəkkür edirik Elçin müəllim sizə. Və bizim İmişli rayonunun deputatı olan Razi bəydən. Bu ailədə də Razi bəydən çox xoş sözlər eşitdik. Təşəkkür edirik Razi bəy sizə də. Var olun ki, bizlərin o bəzi deputatlarımıza üzr istəyirəm. Mən heç vaxt çəkinmirəm və bunu deyəcəm o bəzi rayonlarda icra başçılarımızda nümunə olsunlar. Çünki şəhidlər bizim üçün canlarından keçmişlər, bizim üçün qanlarından tarix yazmışlar. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Mən Vəliyeva Rübabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə öz missiyamızda qayğı, dəstək göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də İmişli rayon 32-lər kəndində yaşayan şəhidimiz Quliyev Əli Tədbir oğludur. Biz bugün atasını, anasını, qardaşını və bu bizlərə əmanət etdiyi balasını ziyarət etdik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Mən çox danışmayacağım. İstəyirəm ki, sözü şəhidimizin anasına verək. Almaz xanım, bəri başdan deyirəm ki, mən şəxsən qarşınızda baş əyirəm. Əllərinizdən öpürəm. İstəyərdim ki, bu şəhidimiz haqqında bir kəlmə danışasınız. Buyurun. Əli qəhrəman oğlu idi. Əli cəngavər idi, uşaqlığından mərd idi. Əli yenilməz, heç nəyə baş əyən oğul deyirdi. Əli qəhrəman doğulmuşdu elə bil, vətən üçün, torpaq üçün. Ailəyə münasibəti yaxşı idi, xalqa münasibəti gözəl, hər hürmətdi, izzətdi. Vətən üçün doğulmuşdu elə bil Əli. Vətən üçün yaranmışdı. Torpaq, bayraq uğrunda döyüşə daxil oldu. Çox şükür ki, tapdaq altında qalan torpaqlarımız erməni vandalizminin ayağının altında qalan torpaqlarımızı azad elədilər. Bütün şəhidlərə canım qurban, Allah rəhmət eləsin, ruhları şad olsun, qazilərə də Allah şəfa versin. Prezidentimiz sağ olsun, onun xanımı ilə birlikdə çox bizə yaxşı nəvaziş göstərirlər. Rakomumuz sağ olsun, icra hakimiyyətimiz, icra başçıları bütün kollektivi ilə çox razıyıq, razı müəllimlə gəlib yüz-bə-yüz bizlə dərdimizə şərik olublar. Çox sağ ol, mədəniyyətçi, bütün rayonda nə qədər işçilər varsa, hamısı dərdimizə şərik olub. Sağ olsunlar, çox razıyıq hamısı. Allah şəhidlərimizə rəhmət eləsin, vətən sağ olsun. Çox sağ olun, anacan. Qarşınızda baş əyirəm, əllərinizdən öpürəm. Sağ olun, təşəkkür edirik sizə. Bəli, bizim şəhidimiz, Əli qardaşımız
vətən üçün, torpaq üçün doğulmuşdur. Vətən üçün hardasa 20 ilə yaxın hərbidə vətən üçün çalışmışdır. Və bu müharibə başlayandan mənfur düşmənlə döyüşür, vuruşur, vətənə qurban gedir. Torpağımız üçün canını qurban edir, canını sipər edir. Allah rəhmət eləsin, ruhu şad olsun. Tədbir bəy, istəyərdim ki, bizim şəhidimiz haqqında danışasız, bunun şücaətlərindən. Demək, 18 il az deyil ki, vətənimiz üçün belə bir kadr hazırlamaq. 18 il az deyil, belə bir spesnaz yetişdirmək. Bizlər şəxsən fəxr edirik. Bizlər qürur duyuruq ki, belə bir oğullarımız var. Bəli, onlar bugünkü gündə şəhiddilər. Onların şəhidləri yanlarındadırlar. Onlar torpağa qanlarını tökdülər. Bayraq üçün bizim 30 ilə yaxın olan bayrağımız dalğalanmırdı. Mənfur düşmənlərin, ermənilərin bayrağı dalğalanırdı bizim torpaqlarımızda. Bugün amma bizlər fəxirlə deyirik ki, Qarabağ Azərbaycanımızdır. Amma əvvəl deyə bilmirdik bu sözü. Bizlər fəxr edirik. Və sizlərin əlinizdən öpürük ki, belə bir oğul böyütmüşsünüz, vətənə vermişsiniz. Bizlər fəxr edib qürur duyuruq. Və mən indi istəyərdim ki, yenə də deyirəm, şəhid tək sizin deyil, şəhid bütün Azərbaycan xalqınındır. İstəyərdim bu şəhidimiz haqqında, Əli qardaşımız haqqında siz danışasınız geniş. Buyurun. Əli, Əlini dövlətimiz yetişdirmişdi. Onun uşaqlığın biz yetişdirsək də, bizim yanımıza böyüksə də, ancaq dövlətimizin o hərbiyə gedəndən sonra dövlətimiz yetişdirib əlini. Əlini igid əskər yetişdirib. Sağ olsun mən o dövlətimizin, o yetişdirən oğlanların, yetişdirən hərbiçilərimizin, yetişdirən dövlətimizin başçı İlham Əliyevi, onun xanımın canım qurban olaraq ki, belə oğlanlar yetişdirib bu 20 il, 30 il ərzində. Dünən də onların bayramıydı. Xüsusi təyinatlıların 22 illiyi idi, nə gərək ki, dünən bayram keçirdi. Mən həmin hərbiçiləri, həmin o əlini yetişdirən Hikmət Mirzəyevə öz minnətdarlığımı bildirəm və onun ətrafında olan bütün hərbiçilərə minnətdarlığımı bildirəm ki, belə əli kimi oğlanlar yetişdirir və bizim torpağı qələbə çalmışıq. Qudumuşub prezidentimizin sayəsinin, dəmir yumruğunun sayəsində biz qalib gəlmişik, şükür Allaha torpaqlarımızı azaddı. Və mən o həmin dəmir yumruqdan öpürəm ki, bizim o yaramıza, bizim o şəhidi unutdurub bizə dəmir yumruqla qalib gəlib, biz indi fəxr eləyirik, bizim yaramıza məlhəm qoyub. Fəxr eləyirik ki, bizim belə prezidentimiz var, belə bizim ətrafında olan bütün icra hakimlərinə, ondan sonra bütün o deputatlarımıza öz minnətdarımızı bildirir. Bizi yaddan çıxarmırlar, sağ olsunlar. Bütün zatlarda, tədbirlərdə, bütün bayramlarda bizim yanımızdan olurlar həmişə. Bizi qoymırlar da belə darıxmağa, ondan sonra necə deyirlər, o sağ olsun bu mədəniyyətdə işləyənlər, bütün o cənab başçımızın sağ olsun, Allah onun ömrünü uzun eləsin. İlçin Rızayev cənablarına da salamımı göndərirəm ki, sağ olsun. Prezidentimizin sayəsində o da bizə həməşə yad eləyirlər, yaddan çıxarmırlar. Gəlirlər, otururlar ondan sonra. Bizi eşidirlər, nəyə gedirik, sağ olsunlar. Nə deyirik, onları həll eləyirlər. Sağ, onlara çox minnətdarımı bildirəm. Və mənim oğlumun o komanda ki var. Bütün şəhidlərimizə rəhmət diləyirəm. Bütün qazilərimizə Allahdan olaraq şəfa diləyirəm.
Ve ben fəxr edirəm ki, Ali kimi oğlanlar yetiştiriblər ve Ali benim oğlumdur. Ha, benim oğlumun kanı xalqım için, vətənim için, torpağımız için halaldır. Ona göre ki, ermənilərdən bizim o 30 il bundan qabaq ki, bir Xocalının hayfını alıblar, Şuşamızın hayfını alıblar, Ağdamımızın hayfını alıblar, ondan sonra Füzulümüzün hayfını alıblar, Ağdərəmizin hayfını alıblar, Zəngilanımızın, Füzulümüzün, ondan sonra Laçınımızın hayfını alıblar, Qubatlımızın hayfını alıblar. Mən bunlara çox qurban olum, onları yetiştirən oğlanlara, Əli kimi oğlanları yetiştiriblər. Biz fəxr edirik ki, belə bir oğlanlar var. Prezidentimizlə fəxr edirik, onun dəmir yumruğundan öpürük. Canım qurban onun bütün ətrafında olanlara və özünə. Ki bizi məlhəm qoydu yaramıza, bizə qələbə çaldı o prezidentimizin sayəsində. Minnətdarlığımızı bildirir. Bizim ailəmizin adından, kəndimizin adından hamısına prezidentimizə, o prezidentimizin qarşısında mən də şəhid atası kimi baş əyirəm. Ki sağ olsun onun dəmir yumruğuna qurban olum, öpürəm onun yumruğunu. Ki əlinin hayfın yerin qoymadılar. Ondan sonra bütün o Xocalıda qırılanların, o sadaladığım bütün rayonlarının qırılanlarının hayfını aldı. Sağ olsunlar, minnətdarımızı bildiririk. Siz de sağ olun ki bizi gəlib yaddan çıxarmıyorsunuz, çəkiliş edirsiniz. Allah sizi var eləsin. Sizin kimileri xalqımıza çox görməsin Allah. Həməşə sizin kimilər çox olsun ki, bizi bax belənçik gəlib unutmayırsınız da, bizi yaddan çıxarmayırsınız, bizim də axı yaramıza məlhəm qoyursunuz. Bəli, sağ olun, sizin də qarşınızda minnətdarımızı bildiririk. Sağ olun, Allah ömrü uzun eləsin. Cansın, biz de ki, mənim nəvələrimdir ki, şükür Allah, nəvəmin biri yanımdadır, sağ olsun. Nəvəmə də şəfa diləyirəm. Talasimiya xəstəliyi var hər ikisində. Biri indi yanımızda oturub, indi Allah ömrün uzun eləsin o köməkli eləyənlərində, ondan sonra yardım eləyənlərində. Demək, Tədbir bəyi bağışlayın, mən yəni deməliyəm bunu. Əziz izləyicilər, yəni dediyimiz kimi bu şəhidimizin körpə balasıdır. Mən indi istəyərəm ki, siz uşaqların hər ikisinin adını da çəkin. Yəni ki, bu uşaqların o xəstəliyi haqqında, yəni bütün onları da deyəsiz, yəni müalicəsi nədir, bunları da deyin, xahiş edirəm. Yəni özünüzün dilindən istəyirəm bunları. Birinin adı, böyüğünün adı Mürsəldir, kiçkinin adı da Məhəmməd Əlidir. Hər ikisinə mənim canım qurban, ta indi əlinin o yadigarlardır, gözündən qalanlardır. Onların gözlərim qurban, bizim də gözümüzün görəcəyi bunlardır. Qəhrəman böyüyəcəklər inşallah Allah deyən olsun, Allah deyən olsun. Bəli, bunlar biraz elə zatdır. Xəstəliyinə də Allah şəfa versin bunların. İnşallah keçəcək. Talasimiya xəstəliyi var onlarda da. Tabi xalqımız bilirdi. Ayda iki dəfə qan köçürülür bunlara. Bəli, sağ ol. O bir dəfə apretini müalicə edəyiblər. Mehriban xanımın Allah ömrünü uzun eləsin. Onun valisəndində müalicə alıb, boğazından cərrahi əməliyyatı gedib. Burun boğazına, dalağı da götürülür. Sağ olsun. Çox minnətdarımızı, Mehriban xanıma da minnətdarımızı. Sağ olsun, xanımım sağ olsun. Sağ olsunlar, sağ olsunlar. Siz de sağ olun. Çox sağ olsunlar. Mən də bəli, Mehriban xanıma təşəkkür edirəm ki, bəli, bizlərin hamımızın borcudur ki, balamıza köməklik eləmək, bunlara, necə deyim, qapını döymək. Mən balamız burada əyləşib danışa bilmirəm. Yəni, əlimizdən nə gəlirsə onu eləmək. Sözümü açıq aydın deyə bilmirəm. Allah köməklərində dursun. Birinci Allah kömək olsun. Var olsun Ali Baş Komandanımız, var olsun Mehriban xanım. Bəli, onların sayəsində köməklik olunur. İnşallah bundan sonra da olunacaqdır. Mən sizə Allahdan səbir diləyirəm. Və Allahdan bu balalarımıza
Şəfa diləyirəm. Bizim deputatımız Razı Nurullayeva'da minnettarlığımı bildirirəm. Sağ olsun, o da bizi yaddan çıxarmayır. Allah onun da ömrünü uzun eləsin. Onun kimləri Allah çox eləsin həmişə xalqımız üçün. Xalqımızın başını uca eləyirlər. Sağ olsunlar. Çox sağ olun. Mən də Razı bəyə buradan təşəkkür edirəm. Minnettarlığımı mən də bildirirəm ki, bax, bu gözəl sözlər eşidir. Mən fəxr edirəm. Bu gözəl sözlərlə həm icra başçısının, həm deputatın. Mən Allah onun içini başını eləsin. İlçin müəllimin Allah ömrünü uzun eləsin. Onun kimi mədəni insan görəsən həyatda var. Allah onun ömrünü uzun eləsin. Çox minnətdarlığımı bildirirəm ona. Sağ olsun bizim başçımız. Sağ olsunlar, təşəkkür edirik onlara. Qaqam, bir söz soruşum, olar? Adın nədir? Bir de görüm hələ. Bax, orada... Bir de nə adını demə? Demirsən, yaxşı demə. Eyb yox. Onda bir kəlmə deyə bilərsən. Boşuna dönərəm elə, sənə qurban olaram elə. Sənə qurban olaram. Bax, bircə dənə söz deyim. Desən de, deməsən demə. Danışırıq. Bəli, o böyüyəndə rəssamdır da. Böyüyəndə bu rəis olacaq, general olacaq. Mən nənəsi qəbuluna gələcəm, deyəcək, ey, filan vaxtı gəlmişdi bizə. Tez gəlsin, yanıma bir söhbət eləsin, görün bir dərdi səri nədir. Hə, gör nənə nə deyir bir. Başına dönərəm, səndən bircə kəlmə söz istəyirəm, bax. Deyə bilərsən ki, Qarabağ Azərbaycandır. Bax, bircə dənə söz. Bax, o yumruğu elə görək, aili baş komandarımız belə eləyir ki. Elə boşudun millə. Ay, saf adam deyə bilər. Demək, bizim şəhidimizin qardaşı İsmail bəy, mən istəyərdim ki, biraz şəhidimiz haqqında danışasınız. Buyurun, özünüz, mən də sual vermirəm şəhidimizin şücaəti haqqında. Yəni ki, 20 ilə yaxın vətən üçün hərbidə çalışıb, 18 ili vətənimiz üçün xidmət edib. Bax, istəyərəm ki, bu şücaətlərindən danışasınız. Buyurun. Mənim qardaşım 2002-ci ildə əsgər gedib, Murov istiqamətində hərbi xidmətdə olub. Oradan məndən balaca qardaşım var. Onun elə bir ki, orada gecir işləyirdi. Gedib daha yanına düşəndə uşaqlar deyib ki, muştuluğumu ver, qardaşım yanımıza düşüb, bizim yanımızdadır. Bu inanmayıb gözünə. Gedib görüb ki, həqiqə də qardaşım oradadır. Əli. Təxminə əsgər gedib düşüb o qardaşının, o bir qardaşının yanına. Əsgər gedib. Hə, işləyənin yanına düşüb. Hə, komandir müştılıq alıb bundan, deyib ki, qardaşım yanımıza düşüb, gəlib burdadır. İnanmayıb, gedib Əli biraz xidmət eləyəndən sonra Əli gəlib ki, balaca qardaşıdır. Dənə Əli bizim. O biri ondan böyük qardaşın Zaura deyib ki, qaqa istəyirəm qalıb işləyəm. Də xidmətdə istəyirəm vətənə xidmət eləyəm. Bu da Zaur qardaşım deyib ki, qalırsan qal. Özün bilərsən. Yəni bu da qalıb xüsusi təyinatlı qüvvələrə düşdü. Şükür Allah orada xidmət elədi. Bütün aprel döyüşlərində də xidmət, toz döyüşlərində də döyüşüb. Uzman çavuş idi, snayper müəllimi olub özü. Sonra döyüşdə də snayper olub. Həftələrlə gedirdi, kəşfiyyatçı snayperist olub. Həftələrlə gəlmirdi, elə bil ki, kəşfiyyata gedirdilər, orada öz işlərini görürdülər. Gələndə də bizə heç kəlmə demirdi ki, nə varmış o. Onların çası elə bir çası ki, bu
Her şeyi açıp danışa bilmirdi. Gidip xidmətini eləyib, bu sentyabrın 26-sında döyüşə çağırıldı. Getdi, döyüşdü, elə bil, hər təbifaçdı. Qarabağ zonasının hər yerində döyüşüb. Əsli, axır döyüşdükü yer Xocabəndin Yağlıbənd kəndində şəhid olmuşdu. Olub. Allah rəhmət eləsin. Vətən sağ olsun. Nə deyə bilərik biz? Prezidentimizə təşəkkür eləyirəm. Onun sayəsində Qarabağ torpaqları alındı. Ona dəmir yumruğu vurdu ermənilərin Paşinyanın başına. Bu qədər mən fəxr eləyirəm şəhidlərimizlə ki, torpaqlarımızı aldılar. Qazilərimizə də can sağlığı, Allah onlara şəfa versin. Qardaşım, çox sağ olun. Demək, əziz izləyicilər, bizim şəhidimiz, Əli qardaşımız ailədə 2 bacı, 4 qardaş olur. Mən İsmail bəy, istəyərəm ki, sizə bir belə bir sual verim ki, yəni, hər bir ailədə, evin içində qardaş, bacı, evdə yəni, biri şıltaq olur, biraz uşaqlıq dövrlərinə qayıtmaq istəyirəm bir iki kəlmə. Yəni, biri qoçaq olur, biri təmbəl olur. Mən istəyərdim ki, bax, İsmail, siz necə deyim, sadəcə elə sizlə, bizlə yox. İsmail qardaşım, əlinin elə bil ki, o şıltaqlığı deyim, bilmirəm də necə, xoş xatirələrindən ən çox yadda qalan. Məsələn, biri dalaşqan olur, əli necə olub, dalaşqan olub, zarafatçılı olub. Yəni, bax, bu barədə xoş xatirələrdən bir kəlmə deyəsiniz. Əli nə savaşqan olmayıb, nə məsəl üçün də bu pis xarakteri olmayıb onun. Zəhmətkeş, bu əli iş tutandan odun doğrayıb, həyətə əkmişik, ondan sonra həyətin sulamasının köməkliyi olub. Əli haqqında mən bu qədər xoş təəssüratı var ki, heç bilmirəm nə deyim. Sakit adam, çox sakit. Çox sakit olub əli. Döyüşkən bir dənə hərbiyə keçəndən sonra olub döyüş. Çox sağ olun, qardaşım. Mən təşəkkür edirəm sizə və Allahdan sizə səbir diləyirəm. Sağ olun.